Salam əziz YouTube kanalının izləyiciləri, şagirdlər və digər şəxslər. Xoş gördük. Növbəti videomuz Azərbaycan tarixi ilə bağlıdır. Səfəvi Osmanlı müharibəsinin 17-ci əsrdəki olmuş 3-cü mərhələsindən bəhs edir. 3-cü mərhələ əsasən 1603-39-cu illərə aid edir və bu mərhələ 3 dövrə bölünür və 3 sülh olub, arada fasilələr olub. Yenə də sual cavab əsasında hazırlamışam ki, xronoloji ardıcıllıq gözlənsin və həmçinin mövzu tam anlaşıqlı şəkildə sizə çatsın. Birinci sual, Şah 1. Abbas 16. əsrin sonlarında qarşısındakı 3 mühüm vəzifə nə idi? Şah 1. Abbasın 16. əsrin sonlarında 3 vəzifə var idi. Cədvəl halında düzeltmişəm bu sualı. Kimlərə qarşı? Bir, Şeybanilərə qarşı. Məqsəd nə idi? Məqsədi Xorasanı geri almaq idi. Nail olma zamanı, nail oldu buna 1599-cu ildə. Haşiyə çıxıram ki, Şeybanilərdən Xorasan 1510-cu ildə Mərv döyüşündə Şah İsmail tərəfindən alınmışdı. 1586-89-cu illər ikinci mərhələ zamanı Osmanlılarla müharibənin ikinci mərhələsi zamanı Şeybanilər fürsətdən istifadə edib Xorasanı tutmuşdular. 1599-cu ildə isə Şah 1. Abbas Xorasanı yenidən Səfəvilər dövlətinə birləşdirmiş oldu. İkincisi, Osmanlılara qarşı. Osmanlılara qarşı məqsəd itirilmiş Azərbaycan torpaqlarını bərpa etmək idi. Nail olduğu zaman 1603-1607-ci illərə aid edir və bununla da Şah 1. Abbas təmasibdən sonra ikinci dəfə Azərbaycanı birləşdirmiş oldu. Yəni Səfəvi dövlətindən söhbət gedir. Səfəvi hökmdarlar arasında birinci dəfə birinci təmasib. Təmasibin məqsədi idi həm də Azərbaycanı birləşdirmək, amma Şah Abbasın məqsədi Osmanlıları ölkədən çıxartmaq idi və bu məqsədinə nail olmaqla həm də yenidən Azərbaycanı birləşdirmiş oldu. Üçüncü sual Portuqaliyalılara. Üçüncü tərəfi daha doğrusu birinci sual. Portuqaliyalılara qarşı məqsəd onları Hörmüz boğazından çıxartmaq idi. Haşiyə çıxıram ki, Portuqaliyalılar Hörmüz boğazına 1510-cu ildə Şah İsmailin zamanında daxil olmuşlar və onu aldatmışlar, güya odlu silah gətirəcəklər, amma odlu silahı gətirməmişlər. Portuqaliyalılar Hörmüz boğazından çıxarıldılar 1622-ci ildə İngiltərə donanmasının köməyi ilə. Keçirəm ikinci sualımıza. Moskva knyazı, İspaniya və Almanya kralları Şah 1. Abbası nəyə təhrik etmək üçün Səfəvi sarayına elçi göndərdilər? Onlar Şah 1. Abbası Osmanlıya qarşı müharibəyə təhrik etmək üçün Səfəvi sarayına elçilər göndərdilər. Haşiyə çıxıram ki, Ağqoyunlarda uzun əsən Səfəvilərin ilk hökmdarı Şah 1. İsmail və Səfəvilərin 5-ci hökmdarı Şah 1. Abbas Avropa dövlətlərlə geniş əlaqələr qurmuşdular. Növbəti suala keçəcəm. Üçüncü sualdır. İspan kralı 2. Filip nə üçün Səfəvilərə hansı məsələdə yardım edəcəyi barədə vəd vermişdi? İspan kralı Səfəvilərə Portuqaliyanı Hörmüz boğazından çıxarmaq barədə vəd vermişdi. Çünki İspaniya Portuqaliya ikisi də Pirinei ölkəsidir. Onlar coğrafi kəşflərə ilk olaraq başlamışlar və aralarında güclü rəqabət var idi. Dördüncü sual. Şah 1. Abbas şərqdə hansı dövlətlə diplomatik münasibətləri davam etdirirdi? Bu Babur şahdan başlayan Osmanlı Səfəvilərlə qurulan əlaqələr idi. Babur Şah Moğol hökmdarı olub. Səfəvilər Şah 1. Abbasın dövründə Moğollarla əlaqəni davam etdirirdilər. Hindistandakı Moğol dövləti ilə. O zaman isə Moğol dövlətinin rəhbəri Əkbər Şah idi. Növbəti sual, 5-ci sual. 17-ci əsrdə Səfəvi Osmanlı arasında 3-cü mərhələ aid müharibənin ilk dövrü. 3-cü mərhələ 1603-39-cu illər dedim. Fasilələrlə olub. İlk dövrü 1603-1612-ci illəri əhatə edir. 6-cı sual. Şah 1. Abbas zamanında azad edilən ərazilərimi cədvəlləşdirmişəm. Təbrizin ili 1603-cü ildir. Xüsusi cəhət nədir? Xüsusi cəhəti Cənubi Azərbaycan işğaldan azad oldu. Culfa Naxçıvan ili 1603-də azad olmalı. Xüsusi cəhət nədir? Xüsusi cəhəti ondan ibarətdir ki, bunlar döyüşsüz təslim olmuşlar. Ordubadın azad olma ili 1603-cü ildir və xüsusi cəhəti isə ondan ibarət idi ki, Ordubadın azad edilməsində Ordubad əhalisi də üsyan etdiyi üçün Osmanlıya qarşı Ordubad şəhəri vergidən azad edilmişdir. Çıxursət İravan bölgəsi. Çıxursət İravan bölgəsi 1603-də mühasirə anlanma azad edilməsi 1604-dür. Bundan sonra xüsusi cəhət ondan ibarət ki, Səfəvilər Anadoluya doğru hücum etdilər və Qars qalasına qədər irəlilədilər. Amma sonra Osmanlılar onları yenidən geri otuzdurmuşdur. Gəncən ələ keçirilməkdir 1606-cı ildir və Gəncənin azad edilməsi xüsusi cəhət odur ki, Şirvan bölgəsinin işğaldan azad olmasına yol açdı. Şirvan bölgəsində 3 şəhər, Şamaxı, Bakı, Dərbənd isə 1607-ci ildə azad edilib. Xüsusi cəhət ondan ibarətdir ki, Azərbaycan torpaqları Osmanlı işğalından tamamilə azad oldu. Amma 1612-ci ilə qədər sülh danışıqları davam etdi. Osmanlılar istəyirdi 1590-cı İstanbul sülhünün şərtlərini qüvvədə saxlasın. Amma Şah Abbas isə Amasya sülhünün şərtlərini bərpa etmək istəyirdi 1555. Ona görə danışıqlar 5 il daha uzandı.
7-ci sual. Şah 1-ci Abbas Osmanlılara qarşı hansı Səfəvi şahını başlatdığı taktikadan istifadə edir və bu taktikanın adları? Bu taktika 1604-cü il Xürsət azad ediləndən sonra Qarsa qədər getmişlər, sonra geri Osmanlıların hücumu zamanı bunlar geri qayıtmağa başlamışdı. O zaman istifadə olunurdu. Bu taktika yandırılmış torpaq idi. Yandırılmış torpaq taktikası Şah 1-ci Abbas dövründə həm də böyük sürgün taktikası adlanır. Çünki ərazilər yandırıldısında oranın əhalisi İranın içərilərinə doğru köçürülürdü. 8-ci suala keçirəm. 2-ci Sufyan döyüşündə Şah 1-ci Abbasa qələbə qazandıran hərbi strateji taktika. 1-ci Sufyan döyüşündə Səfəvilər uduzmuşlar, Osmanlılara 1585. 2-ci Sufyanda isə bunun heyfini çıxdılar 1605-ci ildə və bu taktika adlanır. Demək, bu taktika adlanır Turan taktikası və yaxud Hilal taktikası deyirlər ona. Digər suala keçirəm. 9-cu sual. Böyük sürgün siyasəti ilə Arazın sol sahilindəki İrəvan, Naxçıvan, Culfa əhalisi hara köçürülür? Arazın sol sahilindəki İrəvan, Naxçıvan və Culfa əhalisi köçürülür İsfahan və Mazandarana, həmçin İranın digər bölgələrinə. 10-cu sual. Böyük sürgün siyasətinin keçirilməsində məqsədlər, hərbi strateji və iqtisadi məqsədlər var idi. Hərbi strateji məqsəd o idi ki, Osmanlıların ölkənin içərilərinə doğru eləməsini qarşı almaq. İqtisadi məqsəd o idi ki, İpək yolunun istiqamətini dəyişmək, İpək yolunu, Osmanlı ilə sərhəddəki İpək yolunu qurudan dənizə doğru keçirtmək və Qızılbaş İpəyini Avropaya dəniz vasitəsilə çıxartmaq istəyirdi. 11-ci suala keçirəm. Neçənci ildə Səfəvilər Azərbaycanın, Şərqi Gürcüstan və Dağıstanı azad etdilər? Bu, 1600, demək, neçənci illərdə 1603-7-ci illəri əhatə edir. Amma 7-dən 12-yə qədər müharibə danışıqlar mərhələsi gedir. Ona görə müharibə 12-ci ildə bitir. Sonra 12-ci sual. 3-cü mərhələnin ilk dövrü hansı sülhünə bitdi və zamanı 1612-ci ildə Sərab sülhünə, amma buna həm də 2-ci İstanbul sülhü deyirlər. 1-ci İstanbul 1590-cı ildə olmuşdu. Hələ də tarixçilərimiz bilmir ki, burada 2-ci İstanbul yoxsa Sərabdır. Yəni, belə mübahisəli bir məsələdir. Ona görə iki halın ikisini də deyirik. Həm 2-ci İstanbul, həm də Sərab sülhü. Sərab Cənubi Azərbaycanda şəhərdir. İstanbul isə Türkiyədədir. 13-cü sual. Sərab və yaxud 2-ci İstanbul sülhünün şərtləri. Birinci tərəfi hansı sülhün şərtləri təsdiq olunur? 1555-ci il Amasya sülhünün şərtləri təsdiq olunur. İkinci tərəfi Osmanlı Sultanı nəyi təsdiq edir? Osmanlı Sultanı Azərbaycan və Şərqi Gürcüstan Səfəvilərdə qalmasını təsdiq edir. Üçüncü tərəf Səfəvilər Osmanlı Sultanının hansı fərmanına mane olmayacaq? Osmanlı Sultanı fərman vermiş ki, Şimali Qafqazda Rusların tikdiyi Terek qalası sökülsün və Səfəvilər buna mane olmayacaqdır. Haşiyə çıxıram, ona görə Osmanlılar buna dağıtmaq istəyir ki, bu qalanı gələcəkdə mümkün Səfəvi Rusiya yaxınlaşmasının qarşısını alsınlar. Bu onlar üçün mani ola bilərdi, problem ola bilərdi. 14-cü sual. Qələbənin Turan taktikası tətbiq etməklə qazanıldığı döyüşlər. Burada bunları cəmləşdirmişəm. 3 döyüşdür. Birincisi Səlcuqlarda Malacit döyüşüdür. Bizansa qarşı 1071-ci il. İkincisi Osmanlılarda Moxaç döyüşüdür. Çex Macarlara qarşı 1526-cı il Sultan Süleyman dövründə. Üçüncüsü də Səfəvilərdə, demək Şah 1-ci Abbasın dövründə 2-ci Sufyan döyüşüdür. 1605-ci ildədir və Osmanlıları məğlub etmişlər Turan taktikası ilə. Demək 15-ci sual keçirəm. 1612-ci il sülhü nə zaman pozuldu və səbəbi? 1612-ci il sülhü 1616-cı ildə pozuldu. Səbəbi isə Şah 1-ci Abbasın Şərqi Gürcüstan ərazilərinə doğru irəlilənməsi idi. Baxmayaraq ki, Şərqi Gürcüstan Səfəvilərə çatırdı. Osmanlı Sultanı bundan narazıq edir və sülhün şərtlərini pozur. 1616-cı ildən 3-cü mərhələnin 2-ci dövrü başlayır. 16-cı sual. 3-cü mərhələnin 2-ci dövrü hansı illərə aid edir? Bu 1616-1618-ci illərə aid edir. Cəmi 2 il davam etmişdi. Növbəti suala keçəcəm. Növbəti sual belədir. 1618-ci ildə Osmanlılar kimlərlə bərabər Azərbaycana yürüş etdi və hansı döyüşdə məğlub oldular? Osmanlıların əvvəldən də Qırım Tatarları müttəfiqi idi. Biz bunu 2-ci mərhələdə görmüşdük 1578-ci ildə. İndi 1618-ci ildə Osmanlılar və Qırım Tatarları bərabər ölkəmizə hücum etdilər və Səfəvilər onları 1618-ci ildə Sərab şəhəri yaxınında Sınıq körpü döyüşündə məğlub etmişlər. 18-ci sual. 3-cü mərhələnin 2-ci dövründə son qoyan sülhün adı ili və hansı sülhlərin şərtlərini təsdiq edir? 2-ci mərhələyə son qoyan sülhün adı 1618-ci il Mərəd sülhüdür. Bu sülh 2-ci İstanbul və ya Sərabı təsdiq edir. Sərab da öz növbəsində Amasiyanı təsdiq edir. Dolayısıyla bu sülh həm 2-ci İstanbul və ya Sərabı, həmçinin də Amasiyanı təsdiq etmiş olur. 19-cu sual. Şah 1-ci Abbas 2-ci Osman İkinci Osmanla, yəni Osmanlı Sultanı o zaman ikinci Osman idi. Neçənci ilə kimi dostluq münasibətlərini qoruyub saxladı? Bu 1618-dən 22-yə qədər oldu. 22-ci ildə ikinci Osman suiqəst nəticəsində öldürülmüşdü. Şah 1-ci Abbas da bundan fürsət kimi istifadə edib Osmanlıya qarşı müharibəyə başlamışdı.
3-cü Məhəmmədin son dövrünə. 20-ci sual. Səfəvilər İngiltərə dövləti ilə dostluq əbədi dostluq müqaviləsini nə zaman imzaladılar və hansı müqavilə imzaladılar? Bu dostluq müqaviləsinin adı əbədi dostluq müqaviləsi idi və imzalanmışdı bu müqavilə 1621-ci ildə Portuqaliyaya qarşı imzalanmışdı. Portuqaliya Hörmüz boğazından çıxarmağı nəzərdə tuturdu. 21-ci sual. Müqavilə görə İngilislərin köməklə Portuqaliyalılardan hara azad etdilər və zamanı Portuqaliyalıların Hörmüz boğazı azad edildi və 1622-ci ildə oldu və bu da Səfəvilərin yenidən Hind okeanına çıxış əldə etməyə imkan verdi. 112 il sonra 1510-cu ildə etdirilmişdi Hörmüz boğazı. 22-ci sual. Şah 1-ci Abbas 1622-ci ildə hansı hadisələrdən istifadə edərək Osmanlı dövlətlərinə qarşı müharibə başladı? 1-ci Osmanlı sarayında nə? Osmanlı sarayında daxili çəkişmələr, hakimiyyət uğrunda mübarizə. 2-ci kimin öldürülməsi? Şah 1-ci Abbasın dostu hesab olunan 2-ci Osmanlı öldürülməsi. 3-cü hansı şəhəri idarə edən Osmanlı hakimi Səfəvilərə müraciət etdi? Bağdat şəhərini idarə edən Osmanlı hakimi Səfəvi hakiminə, Səfəvi dövlətinə müraciət etmişdi. Çünki Səfəvilər Şiə dövləti idi. Bağdatda da əhali Şiə idi. Və həmçinin oradakı Osmanlı sultanı da Şiəlik məzhəbində idi. Osmanlılar isə Sünni məzhəbində idi. Ona görə o Şah Abbasa müraciət etdi ki, Şah Abbas Bağdadı ələ keçirsin. Növbəti suala keçirəm. Demək 23-cü sual. 3-cü mərhələnin 3-cü dövrü neçənci illərə aid edir? Bu 1622-1639-cu illərə aid edir. Səfəvilər hansı illərdə bütün İraqı ala bildilər? Bütün İraqı 1622-23-cü illərdə ala bildilər. Buraya İraqın məşhur şəhərləri Bağdat, həmçinin Şiələr üçün müqəddəs hesab olunan Kərbəla, Nəcəf kimi şəhərlər daxil idi. Keçirəm digər suala. Demək 25-ci sual. Osmanlılar nə zaman Bağdadı geri ala bildi? Osmanlılar Bağdadı yalnız Şah 1-ci Abbasın ölümündən sonra geri ala biləcəklər. Ha, mən bu sualı bir sual qaçırdım burada. 24-cü sual deyim. Şah 1-ci Səfəvinin hakimiyyət illəri. Şah 1-ci Səfəvi hakimiyyət illəri 1629-1642-ci illərə aid edir. 1-ci Abbasın nəvəsi idi. Onun hakimiyyətə gəldiyi il Azərbaycan üzvündən Osmanlı sultanı. O hakimiyyətə gələn il Osmanlı sultanı 4-cü Murad Azərbaycana yürüşlər etmişdi. Osmanlılar nə zaman Bağdadı geri alırlar? 1637-1638-ci illərdə. Bu 25-ci sual idi. 26-cı sual. 3-cü mərhələyə tamamilə son qoyan sülhün adı və zamanı. 3-cü mərhələyə tamamilə son qoyan sülhün adı Qəsr-i Şirin sülhüdür. Qəsr-i Şirin sülhü 1639-cu ildə imzalanmışdı. Kirman şəhəri yaxınlığında imzalanıb 1639-cu il. Bundan sonra 1722-ci qədər Səfəvi Osmanlı müharibəsi olmur. Bir haşiyə çıxayım ki, 17-ci əsrin ikinci yarısı testlərdə Səfəvi Osmanlı müharibəsi olub, münaqişəsi olub götürə bilməzsiniz. Yalnız dinç münasibət olub götürə bilərsiniz. Əvəzində Səfəvi Rusiya münaqişəsi olacaq. O barədə növbət dərslərdə danışacağam. 27-ci sual. Bağdat müqaviləsi şərtləri, demək, daha doğrusu Qəsr-i Şirin müqaviləsinin şərtlərinə söhbət gedir. Qəsr-i Şirin müqaviləsinin şərtləri Qəsr-i Şirin müqaviləsi 1639-cu ildə mayın 17-cində imzalandı. Şərtləri hansı sülh bərpa olundu? Demək, əvvəlki 3 sülh bərpa olunurdu. Daha doğrusu, əvvəlki 2 sülhdə olduğu kimi Amasiya sülhü şərtləri bərpa olunurdu. Sonra Ərəb İraqı və Şərqi Anadolu kimlərə çatır? Ərəb İraqı və Şərqi Anadolu Səfəvilərə çatır. Zəncir qalasının, daha doğrusu Ərəb İraqı və Şərqi Anadolu Osmanlıya çatır. Zəncir qalasından şərqdəki torpaqlar isə Səfəvilərə qalırdı. Osmanlılar Səfəvilərdən hansı ərazilərə hücum etməyəcəklərini barədə təminat alırdılar? Osmanlılar Səfəvilərdən Van, Qars, Ahalsıqa hücum etməyəcəkləri barədə təminat alırdılar. Beləliklə Osmanlılar bundan sonra əsasən fikirlərini qərbə doğru yönəltmişdilər. Növbəti suala keçirik. 28-ci sual. Səfəvi Osmanlı müharibənin nəticəsi hansı dövlət zəiflədi? Hər ikisi zəiflədi. Yəni həm Səfəvi, həm Osmanlı. Hansı dövlətlərə şərqdə müstəmləkə siyasətini həyata keçirməyə şərait yaratdı? Bu dövlətlər hesab edilir. Demək, Avropa dövlətləri. Səfəvi, Osmanlı və Moğol dövlətləri Barıt imperiyalar sayılırdı. Bu dövlətlər zəiflədikdən sonra 17-ci əsrin bunlarda zəifləmə başlamışdı. Bundan sonra şərq ölkələrini Avropalılar öz müstəmləkələrinə çevirmə prosesi sürətlənmişdi. 29-cu və sonuncu sual. Amasiya sülhünün şərtlərini təsdiq edən 3 sülh adları və zamanı. Amasiya sülhünün şərtini təsdiq edən tarixdə 3 sülh var. Bunlar 1612-ci il 2-ci İstanbul və ya Sərab, 1618-ci il Mərənd və 1639-cu il Qəsr-i Şirin müqaviləsi ki, bu 3 sülh 3-cü mərhələyə aid sülhlər hesab edilirlər. 3-cü mərhələnin tamamilə Qəsr-i Şirin sülhü başa vurmuşdu. Bu qədər gənclər, ümid edirəm ki, bu dərslər sizin köməyinizə çatır. Maksimum səviyyədə çalışıram ki, rahat, anlaşılan dildə sizə izah edeyim. Sual-cavab əsasında, sorğular əsasında və bunun effektini öz hazırlıqlarımda görmüşəm. Ümid edirəm, sizə də
dəstək olmuş olacağıq. Əgər bəyənirsinizsə videoları bəyənməyi, şərh yazmağı, paylaşmağı unutmayın. Həmçinin kanala abunə deyilsinizsə ki, baxışların 50%-dən yuxarı hissəsi kanala abunə deyil. Kanala abunə olun, həm videolardan anında xəbər alın, həm də ki, bizim işimizə dəstək olmuş olun. Təşəkkür edirəm, var olun. Növbəti videolarda görüşənə qədər hələlik.